Aziz izleyicilerim, hoş gördük sizi yeni soyuq bir gündə. Bugün sizə bir dənə villa deyim, obyekt deyim. Böyük bir şey göstərəcəm. Vatandardın 3-cü massivində 18 sotun içində bu gördüyünüz əzəmətli dəbdəbəli bir tikili satılır. Burada hekayəni sizə danışım, senaryo belə olub. Ev kimi başlayıblar. İstimlar evlər ev kimi. Sonra birdən nəyəsə ideyalar dəyişib. Gəl bunu idman zala eləyək. Gəl biri deyib belə eləyək, elə eləyək. O deyib, bu deyib. Obşum 1800 kvadrat bir dənə tikili çıxardı ortalığa. Mən sizə göstərəcəm. Tam axır kimi baxın. Qiymət də sonda deyəcəm. Bura xərclənən pul da sonda deyəcəm. İndi satılır. Məsləhət olsa alarsınız. Məsləhət sizindir. Həyətindən başlayaq. 18 sot dediyim kimi həyətdir. Villanın giriş qapısıdır bu Xan sarayın qapısı kimi. Orada nə deyirlər ona? Kombilərin filan yeridir. Katerni çox sağ ol. Burada ofisdir. Mühafizə evidir. Yorulmayasan qardaş. Keçək yavaş-yavaş bu əzəmətli tikilinin içinə. Mən sizə oradan izahat verim. Bir dənə koridora baxaq. Bir dənə burada siz pauza verək. Deməli bu obyektin evin girişidir dəyərli izləyicilər. Orada reception yeri var və prekanları da belə modern qapısı 3 mərtəbədir, 1800 kvadrat. Havalandırması var. Bir dənə fotoğrafına baxın. Bax belə bir tikilidir. Burada idman yeri var. Aşağıda hamamı var, yuxarıda terası var. Gəz parını. Baxın bax belə. Burada stanokla qoyulmalıymış idman üçün. Kimlər çox uzaq belə şeylər. Çox tipləri deyil. Ceviz qaları ən bahalısı. Qoyublar da pul. 2 milyon 600 min manı pul qoyublar bu obyektin. Evə, obyekt deyil, indi çatır almışam özümdə. Belə bir tikil satılır. Keçək buradan. Yenə göstərim. Bu hamam otaqlardır. Deməli, qadın İdman yeri ayrı, kişi idman yeri ayrı olacaqmış. İdeya da. Çox sizi gəzdirib yormaq istəyənlər əzləcəm. Belə bir şeydir, gəz tutarmış. Türk hamamın aşağıda, 1800-dən bölünür aşağıda. Eyni bunun aşağısında bir şey hamamı var. Orada reception-ı var. Filan qıpçası da tam paketdir. Dənizə birbaşa mənzərəsi var terasdan. Bura baxaq. Bu da mətbəxdir. Mətbəx. Belə. Əzizlərim, deməli 2 milyon 600 ilə tikiblər başa gəlib özünə şəxsən sahibinin. 2 milyon 200 ilə satır, ya barterdə olsa eləyərik, bu belə bir vəziyyətdir burada. İndi ağlınıza bir ideya gəldisə, burada nə eləmək olar? Ev kimi, ya obyekt kimi? Restoran kimi. Qərar sizindir. Baxın, xeyirsin inşallah. Bu qədər. Görüşərik, hələlik. Sağ olun, var olun. Getdik.